İyunun 15-də Lənkəran rayonunun Boladı və Göyşaban kəndlərində şəxsiyyət vəsiqələrinin növbəti səyyar təqdim olma aksiyası keçirilib. Səhər saatlarından başlanan aksiyada müddəti keçmiş şəxsiyyət vəsiqələrinin verilməsi ilə yanaşı, eyni zamanda yeni vəsiqə alanlar da olub. Boladı və Göyşaban kəndində bugün səyyari görüşlər təşkil olunmuşdur. Məqsədimiz deməli prezident seçkiləri ilə əlaqədar olaraq vətəndaşları seçkiyə hazırlanması, şəxsiyyət vəsiqələrinin dəyişməsi ilə əlaqədardır. Onu da əlavə edək ki, şəxsiyyət vəsiqəsi almağa gələnlərlə yanaşı, polis əməkdaşları tərəfindən xəstə yatağında yatan bir neçə nəfərə də evində xidmət göstərilib. Sakinlər bu işin təşkilatçılarına minnətdarlıq bildirərək xidmətdən razı qaldıqlarını deyiblər. Çox sağ olsunlar ki, gəlib kətdə cəmaatı yığıb onlara şəxsiyyət veriblər. Bu ünü təşkil edən bizim cənab İlham Əliyev prezidentinə öz təşəkkürümüzü bildiririk. Çox sağ olsun ki, bunu təşkil edənlər. Hamısına minnətdarlığımı bildirirəm ki, uşağım üçün şəxsiyyət vərəqəsini havayı götürür. Heç bir çətinlik yoxdur, hər şey qaydasında gedir. Sənədləri vermişik, vəsiqə də götürürük. Prezidentə təşəkkür edirəm ki, əhaliyə belə bir xidmətlər göstərdiyi üçün, belə şəraitlər yaratdığı üçün Allah onun canına dəyməsin. Qeyd edək ki, bu cür aksiyanın rayonun digər kəndlərində də keçirilməsi planlaşdırılır. Elnur Ələkbərov, Vüsal Ələkbərov, Lənkəran.